Ailəyə qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi Azersel şirkətinin dəstəyi ilə 8 mart Beynəlxalq Qadınlar Gününə və komitənin 5 illik yubileyinə həsr olunmuş tədbir keçirir. Tədbirdə dövlət və hökumət rəsmiləri, Milli Məclisin deputatları, beynəlxalq və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Əvvəlcə tədbir iştirakçıları Azərbaycanda dövlət qadın siyasətinə dair filmə baxdılar. Sonra Ailə qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova qadınları təbrik edərək onlara peşəkar fəaliyyətlərində uğurlar arzuladı. Bildirdi ki, ölkədə gender siyasəti, ailə və uşaq problemlərinin həlli dövlət sosial siyasətinin prioritet istiqamətlərindən biridir və bu gün Azərbaycan qadınının səsi dünyanın ən yüksək tribunallarından eşidilir. Bu da Heydər Əliyev Fondunun prezidenti, UNESCO-nun və ISSO-nun xoşməramlı səfiri, Milli Məclisin deputatı Mərhəban Əliyevanın timsalında Azərbaycan qadınının dünyadakı nüfə o ölkədə gender siyasəti sayəsində aparılan məqsəd yönlü fəaliyyətin nəticəsidir. Azərbaycan qadınının müstəqil dövlətin və dövlətçiliyinin mükəmməllənməsində önəmli rol oynadığını deyən Türkiyə SROptimistlər Federasiyasının sədri Şinay Öndər onların ictimai-siyasi proseslərdə yaxından iştirakını yüksək dəyərləndirdi. Bildirdi ki, bu gün Azərbaycan xanımları əsası Ümummilli Lider Heydər Əliyev tərəfindən qoyulan qadın siyasətinin fəal iştirakçılarına çevriliblər. Bəli, bu ölkəyə qonulduydum. Bu ülkenin kadınları medeniyeti hazmetmiş farkında aydın kadınlar. Dünyanın her yerinde birlikte hep beraber çok güzel şeyler başarabiliriz. Bizi birbirimizden hiçbir kuvvet ayıramadı, ayıramayacak da biz Türk kadınları buna yürekten, gönülden inanıyoruz. Liderlerimizin kurduğu dostluklar bizim gönlümüzde yaşıyor, her zaman yaşayacak. Milli vəkili Hadr Əcəbli də öz növbəsində zəngin ənənələri olan ailə dəyərlərini daim yüksək tutan, qadına xüsusi status verən Azərbaycan xanımlarını təbrik etdi. Sonda il boyu öz fəaliyyəti ilə fərqlənən, komite ilə sıx əməkdaşlıq edən qadınlara xüsusi mükafatlar və fəxri fərmanlar təqdim olundu. Xəyalə Məmmədova, Azad Həmidov xəbərlər.